Bu məsuliyyəti hiss eləyirik ki, həddindən artıq inam çoxdur bizə ki, bu oyunda da qalib gəlmə ehtimalımız var. Bu bir tərəfdən bizi sevindirir, bir tərəfdən də biraz məsuliyyətimizi daha da çoxaldır. Komandaya gəldikdə normaldır hazırlıq. Deməzdim ki, tam istədiyimiz kimidir. Çünki vaxtımız bir o qədər də yox idi. Sadəcə demək olar cəmi 2 məşq komanda ilə bir yerdə eləyə biləcəyik. Bu haradasa bu cür komandalara qarşı məşqlərin sayı biraz çox olanda istər-istəməz daha yaxşı hazırlaşa bilirsən. Amma neçə illərdir belə bir komandalara qarşı oynayırıq. Sadəcə mən həmişə bildirmişəm ki, fikirlərimdə ümumiyyətcə rəqibləri ilk oyundan sonra daha yaxşı tanıyırsan və əfsuslar olsun ki, indi bütün rəqiblərdən bir oyundur. Ona görə tam istədiyimiz kimi hazırlaşa bilmirik. Ola bilər ki, hansısa bir oyunun gedişatında daha ehtiyatlı olaq, ehtiyatlı davranaq. Amma hər bir halda biz risklərə gedəcəyik ki, azarkeşlərimizi sevindirmək üçün və ən azından yaxşı baxımlı futbol göstərmək üçün mütləq biz bəzi risklərə getməliyik. Və belə də komandam hazırlaşır, futbolçular gözləyirlər oyunu. İnanıram ki, yenə də çalışacaqlar özlərindən yaxşı tərəfdən göstərməyə. Deməzdim ki, ümumi sistemlərindən çıxıblar. Yəni, bundan neçə il əvvəl, 2017-ci ildə biz bu komandaya qarşı bəli oynamışdıq, amma ümumi görünür ki, klubun öz fəlsəfəsi var və məşqlər dəyişdirə öz fəlsəfəsindən kənara çıxmırlar və bunu get-gedə daha da təkmilləşdirirlər, daha da yaxşılaşdırırlar. Və bugün də görünən odur ki, komanda daha təcrübəli, daha inamlı istənilən rəqibə qarşı oyun göstərir. Əlbəttə ki, bu cür klublarda istər-istəməz get-gedə oyuncuların kalitəsi daha da yaxşılaşır, daha da artır. Çünki belə komandaların büdcəsi get-gedə daha da böyüyür və imkanları, şəraitlər daha da yaxşılaşır. Ona görə daha fərqli futbolçular gətirməyə başlayırlar komandaya. Və belə ümumi sistem olaraq eyni sistemdə oynayırlar, hansı ki 2017-ci ildən bu yana, amma əlbəttə ki, məşqçi fərqli, futbolçular fərqli, görünən odur ki, daha aqressiv futbol oynayırlar, daha sürətli futbol oynayırlar. Bu da bugün biz də həmin eyni qaydada davam edirik, çünki bunu bugünkü futbol tələb edir ki, sürət, dinamika bunlar daha da artmalıdır. Və belə ümumən, belə deyək, çox bərk, intizamlı bir komandaya qarşı oynayacaq. Təsiri olacaq, çünki Yankoviç bizim həm qabiliyyətli, həm təcrübəli oyuncularımızdan biridir və əlaqəşdə belə böyük oyunlarda, Avropa arenasındakı oyunlarda təcrübəli oyunculara çox ehtiyacımız olur. Və bundan əlavə onun dediyim kimi qabiliyyəti belə oyunlarda bizə çox böyük fayda verə bilərdi. Amma deməli, belə olmalıymış. Biz digər alternativ variantlarımız var. Belə də çox deyil, düzü. Onu inşallah bugün məşqimizdə, hətta sabah səhər də ola bilər ki, bir yüngül məşqimiz oldu və orada tam, belə deyək, qərarımızı verəcəyik ki, biz bu turnirin ciddiliyini bilirik, biz buradakı rəqiblərin ciddiliyini bilirik, amma inanın ki, bizim məsələn, keçən il bir qalibiyyətimiz oldu, digərlərində məğlub olduq biz Avroliqada, amma elə bir oyun olmayıb ki, biz inamsız meydana çıxaq. Yəni, istənilən rəqibə qarşı və oyunlarımızı da nəzərə alsaq, bəlkə də bizim keçən il qalib gələsi oyunlarımız heç də az deyildi oyunun gedişatına görə. Və sadəcə buradakı rəqibləri biz həddindən artıq çox ciddiyə alırıq. Əsas bizim onlardan, belə deyək, çəkinməməyimizdir. Əsas bizim onlara qarşı meydanda daha inamlı oyunumuzdur və özümüzü daha inamlı meydanda aparmağımızdır. Və bu olduqda, bugün olmasa da sabah qalibiyyət olacaq və bu turnirdə, belə bir sistemli turnirdə istənilən xal, yəni gələcəyə ümid verir ki, daha yuxarı pillədə ola bilərsən. Sadəcə həmin oyundan sonra Əliyar elə bizim oyundaydı. Araz Naxçıvanla oynayırdı, səhv etmirəmsə. Bəli, Araz Naxçıvanla oynayırdı. Mən də baxmışdım rəqibə, analiz eləmişdim ki, öz-özümdə ki, çox sürətli, çox təhlükəli əks hücumları var.
elə Əliyar yaxınlaşdı, görüşəndə deyir ki, Qurban müəllim deyir, biz də oyundan əvvəl rəqibi analiz eləyirdik, deyir. Çox sürətli təhlükəli əks hücumları vardı. Dedim, doğru deyirsən, sağ ol. Çox danışmadım da belə aralandıq.